Azərbaycanda fəaliyyət göstərən müxtəlif Qarabağ təşkilatları, Qarabağ komitələri mövcuddur. Ümumiyyətlə bu komitələrin fəaliyyəti sizi qane edirmi? Yəni Qarabağ komitələri, Qarabağ adına təşkilatlar, komitə olsun, və yaxud başqa bir ad altında olsun, müsbət yanaşıram mən. Həmişə biz demişik ki, Qarabağ adına nə qədər çox təşkilat olsa, Qarabağla bağlı nə qədər çox müzakirələr keçirilsə, təkliflər keçirilsə, verilsə, bir o qədər yaxşıdır. Yəni bu Qarabağın gündəmdə, Qarabağ azadlıq tələbinin gündəmdə. Təkcə Qarabağın yox, hərdən deyir ki, Qarabağ gündəmdə. Qarabağ onsuz da gündəmdədir, gözümüz qarşısındadır. Qarabağ azadlıq tələbi gündəmdə saxlanılmalıdır və hər kəs də bundan müxtəlif vasitələrlə buna çalışmalıdır, nail olmalıdır, öz payını, töhfəsini verməlidir məsələ ilə bağlı. Ona görə də bütövlükdə müsbət yanaşırıq ki, deyək ki, bir prosesdir, gedir, pisdir, yaxşıdır, razı qaldığımız məqamlar da var, narazı qaldığımız məqamlar da var. Amma ad əgər hallanırsa, gündəmdənsə buna etirazımız yoxdur və bilirsiniz ki, keçən ilin yayında təxminən bir il bundan əvvəl prosesi bizim təşəbbüsümüzdən başladı. Qarabağ ətrafında, Qarabağ azadlıq tələbi ətrafında bir pasivlik var idi. Yəni, çox indi bəzilərinə bir il bundan qabaqki situasiyanı xatırlasan, inanmaz ki, elə vəziyyət idi. Amma o proses canlandı. Bütün partiyalar bu prosesə qoşuldu, bir hərəkət başladı, bir deyək ki, bir ambisiyaya düşənlər oldu bu istiqamətdə, döyüşçülər də hərəkətə keçdilər. İndi yarandı, amma bu günləri deyək ki, o fəaliyyət nədən ibarətdir? Yenə də deyirəm ki, tənqid edəsək, tənqid fikir səsləndirsək, bəlkə kimlərinsə xoşuna gəlməyəcək, narahat qalacaqlar. Amma yenə də bizim dediyimiz odur. 1988-ci ildə xalq azadlıq meydanına Qarabağın azadlıq tələbinə toplaşmışdı. Və xalqı həmin meydana heç kəs özlərinə götürməsin, heç kəs gətirməmişdi. Heç kəs özünün xidmətinə yazmasın onu. Heç kəs, yəni bu günlər takın siyasi spektrdə ortada olanlar var, xalq cəbhəsinin rəhbərləri olduğu dövrdə onlar, xalqı ora heç kəs təşkil edib gətirməmişdi. Xalq özü çıxmışdı ora, Qarabağa azadlıq tələbi ilə çıxmışdı. Çox təəssüf ki, 100 minlərlə insan Qarabağa azadlıq tələbi ilə çıxmışdı və o dalğanın üzərində tribuniya, rəhbərliyə insanlar gəldilər. Ad çəkib, yenə də mən onu intriqalara yönəltmək istəmirəm, istəyərdim ki, hər kəs dərs götürsün oradan. Çox təəssüf ki, o dalğa ilə həmin hərəkatın üzərində rəhbərliyinə gələn insanlar çox tezliklə xalqın hansı tələblə meydana yığışmışdı, ortaya çıxmışdı, səhnəyə çıxmışdı. Napoleonun bir sözü var, xalq səhnədədir və ya xalq səhnədən getdi. Yəni xalq pasivləşəndə, biganələşəndə deyilir ki, xalq səhnədən getdi, yoxdur, heç nədə iştirakı yoxdur. Xalq meydana çıxmışdı, ortaya çıxmışdı, o tələblə çıxmışdı. Çox təəssüf ki, həmin tələbi hakimiyyət uğrunda mübarizəyə çevirdilər və nəticədə də uzan Qarabağ oldu. Qarabağın qara taleyi onda başladı ki, Qarabağ məsələsindən hakimiyyət uğrunda mübarizədə istifadə elədilər və ötən ilin yayı payızında, sentyabrın 29-unda Qarabağ mitingi keçirdik və həmin Qarabağ mitinginə də insanlar gözləmədiyimiz halda, yəni, hərdən bizə deyirlər ki, adam azıdır də. Mən deyirəm ki, gözlədiyimizdən çoxudur, istədiyimizdən azıdır. Biz istəyərdik ki, 100 minlərlə insan çıxsın Qarabağ tələbi ilə. Amma indi reallıq da var, şərait də var. Amma gözlədiyimizdən qat-qat çox insan çıxdı ora və o insanları da heç kəs də nə Akif Nağı, nə başqa birisi deməsin ki, mən gətirmişdim ora. Mən təşkil elədim insanları ora. İnsanlar Qarabağa azadlıq tələbi ilə gəlmişdi ora. Çox təəssüf ki, həmin prosesi ilə başlayan kimi də yenidən həmin insanların Qarabağa azadlıq tələbi ilə ortaya çıxan insanların iradəsindən, istəyindən, o hərəkatdan yenidən hakimiyyət uğrunda mübarizəyə çevirməyə cəhd göstərdi, o da mənfi təsir göstərdi. Ona görə mən bu günlərdə deyirəm, Qarabağ adına olan təşkilatlara bax bunu yadlarından çıxartmalıdır. Qarabağ azadlıq təşkilatı illərdir bu işlə məşğuldur və heç kəsə imkan verməyəcək. Kimsə bu günləri toplantı keçirsin, görüntü yaratsın, çığırsın, qışqırsın, bağırsın, yadlarında saxlasınlar ki, Qarabağ azadlıq təşkilatı da o dövr deyil ki, elə hərəsi bir yana daşsınlar və uzun da sonda Qarabağın Qarabəxtə olsun. Heç kəsə imkan verməyəcəkdir. Qarabağın azadlığı naminə fəaliyyət göstərirlərsə, düzgün şəkildə, istiqamətli şəkildə, məqsəd yönlü şəkildə göstərsinlər.
Bir daşı buradan götürsünlər, qoysunlar oraya. Yoxsa boş-boş qışqırmaqla, boş-boş insanları yalançı şuarların ətrafında cəmləşdirməklə, yalançı istiqamətə aparmaqla Qarabağ işinə zərbə vurmasınlar. Yəni bunların hamısı biz deyirik, ad çəkib o diskussiyaya getmək istəmirəm. Əgər mümkün olarsa, harasa görüşərik, üz-üzə dialoqumuz olarsa, diskussiyamız olarsa orada deyərəm sözləri. Yəni burada ad çəkib təzədən onları gündəmə gətirmək istəmirəm. Amma yadlarını, yəni o mənada mən deyirəm, bizim Qarabağ təşkilatının üzvlərindən biri bizim o Qarabağ komitəsi bizim təşəbbüslə yarandı. Belə bir obrazlı ifadə də işlətdi ki, biz Qarabağ təşkilatı olaraq ölü balıqları gətirdik, bir akvarium düzəltdi, gətirdi, yığdı bura. Sonra da indi cəmiyyət də qaldı onların əlində. Yəni mən istəməzdim o şəkildə deyəm. İndi kimsə hər öz müşahidələrinə görə fikir səsləndirir, amma yenə də bir həqiqət nöqtəsi var ordakı. Doğrudan tam passiv yaddan çıxarmış adamlardır. İndi toplaşıb bir yerə təzədən o köhnə fikirlərini, niyyətlərini həyata keçirmək istəyirlər, olmaz. Yenə deyirəm ki, yaradırsınızsa nəsə Qarabağ ilə bağlı. Qarabağın azadlığına xidmət etməlidir. Boş, mənasız proseslərə yox. Akif, sizin sizin yaratdığınız, yəni belə deyək, ideya müəllifi siz olduğunuz Qarabağ komitəsinin fəaliyyəti oldu, miting keçirdi, ümumiyyətlə İsmayətin diqqətinə bir daha çatdırıldı Qarabağ məsələsi. Lakin orada istefalar baş verdi. Sizin fikrinizcə istefalar nəyin nəticəsi idi? Yəni maraqlı sualdır, o da maraqlı sualdır. Məni də düşündürür o, kökündə nə dayanır orada. Səbəb nədən ibarət oldu? Bir daha mən demək istəyirəm, hərdən görürsən ictimai rəydə də belə bir fikir yaranır ki, Qarabağ komitəsi, indi bu saat indi fəaliyyət göstərən Qarabağ komitəsi, birinci Qarabağ komitəsi, bir Qarabağ komitəsi, bir deyək, iki deyək, nə deyək, yəni bu saat Pənah Hüseyin dönəm sədri olduğu bir komitə, buna Qarabağ komitəsi bir deyək, ta ki, İskəndər Həmidov gəlin nəzdində yaranmış ikinci bir Qarabağ komitəsi var, ona Qarabağ komitəsi iki deyək, nə deyək, bilmirəm. Amma bu Qarabağ komitəsi şərti olaraq deyək ki, bir, o vaxtları, indi bu günləri müəyyən açıqlamaları verir, ortaya çıxır və Qarabağ təşkilatı ilə bəzən səhv salırlar, eyniləşdirirlər. Mən yenə də ictimai üçün demək istəyirəm ki, Qarabağ təşkilatı fərqli mövqe artıq bu günləri qoyur. Qarabağ komitəsinin açıqlamaları, ortaya qoyduğu mövqeylər Qarabağ təşkilatı mövqeyi demək deyil. Və bildirmək istəyirəm ki, biz o cəhd elədik və elə bil ki, biz sosial sifarişi yerinə getirdik. Sosial sifariş var idi ki, Qarabağ məsələsi ilə bağlı hamı bir yerdə olmalıdır, iqtidarı müxalifətdir. Və o sosial sifarişi də biz deyək ki, uğurla həyata keçirdik. Ondan sonra ki, dediyiniz o parçalanmalar başladı, getdi. Və onları biz buraxdıq başına geçsinlər. Yəni, Qarabağ təşkilatı həmin misiyanı, yəni Qarabağla bağlı, hamının birləşəcəyi misiyanı Qarabağ təşkilatının rəhbərliyi, idarə heyəti və bilmək istəsəniz, elə öz aramızda da bu şəkildə deyirik ki, Qarabağ təşkilatının idarə heyətinin bazasında Qarabağ mərkəzi bu şəkildə də qoya bilək ki, bura Qarabağ döyüşçüləri də cəlb olunur artıq, müəyyən təşkilatların, partiyaların nümayəndələri daxil olur. Bir yerdə o əvvəldə ötən ilin yayında, sentyabrındakı o misiyanı biz elan eləmişdik, o misiyanı Qarabağ təşkilatı olaraq həyata keçiririk və Qarabağ təşkilatı bu misiyası ilə, deyək ki, Qarabağ komitəsi nömrə 1 arasını qarışdırmasınlar. Onlar fərqli mövqedərlər, fərqli xətlərdir. Yəni, dediyiniz o məsələ nə üçün istefalar baş verdi? Yenə deyirəm ki, sosial sifarişi insanların istəyini biz həyata keçirdik. Və mən məntiqlə fikirləşirik ki, deməli, hansısa qüvvələr Azərbaycanın daxilində, lap hakimiyyətin içərisində müəyyən qüvvələr bir mənalı deyil hakimiyyətin daxilindəki qüvvələr. Hakimiyyətin daxilində də müəyyən qüvvələr var ki, başqa fərqli-fərqli xətlər yerdirlər. Ölkənin daxilində müəyyən mərkəzlər var, ermənilərlə bağlı olan mərkəzlər var ki, Azərbaycan cəmiyyətində Qarabağ məsələsi ilə bağlı birliyin əldə olunmasını istəmirlər. Hakimiyyət müxalifət arasında birliyin bir yerdə hərəkət etməyi istəmirlər. Yəni, və onu pozmaq üçün də müxtəlif vasitələrdən istifadə edirlər. Məntiq bunu deyir ki, yəni istənilən bir proses baş verəndə bu sual ortaya çıxıb, bu kimin maraqlarına cavab verirdi? Bu parçalanma. Bu parçalanma cavab verirdi hakimiyyətlə, Azərbaycan cəmiyyətində bir dağılmadan maraqlı olan qüvvələrin. Bu qüvvələr hakimiyyətin daxilində də ola bilər, bu qüvvələr ölkənin daxilində müəyyən siyasi qurumlardan da ibarət ola bilər.
Partiyalardan ibarət ola bilər ki, xaricdən sifariş yerinə yetirirlər. Bu, xaricdə olan mərkəzlərin daha çox maraqlarına cavab verir. Ona görə də mən hesab edirəm ki, detallarına getmədən hakim birinci istifa verdi, kim nə dedi, nə əsaslandırdı, kimi ki, harada ittiham elədilər. Onların hamısı mənasız, xırda məsələlərdir. Məsələnin mahiyyəti ondan ibarətdir ki, bu proses baş verdi. Bu prosesi parçalamağa cəhd göstərdilər və parçaladılar. O, və ondan da kim kimə sərfəl oldu, kimə marağına uyğun gəldi, o məsələ ortadadır. Bəlkə, və mən də dedim ki, bunda maraqlı ola bilər hakimiyyətin daxilindəki müəyyən qüvvələr və Azərbaycanda müəyyən partiyalar və eyni zamanda Azərbaycandan kənarda Qarabağ məsələsində Azərbaycanın müqavimətini, gücünü zəiflətməkdə maraqlı olan müəyyən erməni mərkəzləri var, onları himayə edən təşkilatlar, mərkəzləri var, qurumlar, mərkəzləri var, onların maraqlarına uyğundur.